geçiririm de bu yolda boşluğum yok. Adamı öldürer hep boş. Adamı öldürer hep. Konkret yani basırsan geri tırmaklayır deyilen bir şey var ha. O da hakikaten baba. Tolu bıraktı. Hop. Tormuz. Buna çok gaz vermeye olmaz. Anlat uzundan. Oy yavaş kagam yavaş. Adam istir bassın sürsün. Hoppa. Eğer sen aldırabilir miyim? Kaka burada. Salım seri. Bes vinil. Yaxşısan kakam, tanıyırsan ha, normal şekilde bilirsən şəhəri. Sıb çölə bayra çıxmırsan. Bunlar əvvəldənən maşın yığan olub. Sonra deyəsən şulluqluq eliblər qoymur çölə bayra çıxmağa. Hana bunun yiyəsi? Kaka əslində maşın pis deyil, prosto mən nə bilim çox görürəm deyə maşını biraz gözümdə düşüb. Ay kaka bir dənə buna dizayn verəcəm, bir sənin olacaq, canavar, bildiyin canavar. Salam, xoş gəlmisiniz. Həmişə siz gələsiniz. Sizin kimi müştərilərə can qurban. Ürəyiniz nə istəyir eləyim. Qaqam, bir dənə bunu mən seçdiyim vinillərlə düzəldirsən, sənə rəng deyəcəm, xüsusi bir rəng. Yəni elə bir rəng olsun ki, bu Azərbaycanda olmasın bu maşının üstündə. Sırf bu maşına özəl olsun, çünki yarışmamız var. Bunu normal şəkildə vinilləyirsən, düzəldirsən, reqlovk eləyirsən, cəmi sənə yarımca saat vaxt verirəm. Getdin. Yaxşı qaqa, həll eləyərik. Uşaqlar, hazırlaşın. Maşınımızı salaq qaraja. Maşın idealdır ya. Çox qəşəng, səliqəli, kraskasta idealdır. Görüm üstündə cızıq mızıq ləkə məkə yoxdur. Tərtəmiz. Və maşın hazırdır. Oturdu ya rəng buna qaqalar. Vinili də hazır elədim. Necədir qaqa? Bəyəndiniz maşını? Üstünə karbon fiber çox bahalı bir vinillə boyatdıq. Altını da eyni vəziyyətdə, liplərini də boyadıq karbon vinillə. Rəngi tərtəmiz, səliqəli olduğuna görə 2 sloy rəng çəkdik, oldu ideal maşın. Altını tam karbon fiberlə işlədik ki, yəni maşın qabaq və arxası bir-birini birləşdirsin. Bagaj, dam və üst kapot vinillə boyandı. Bir də ki, xüsusi bir sizə özəl bir qapağın vinil, bir qapağında sarı olaraq boyatdırdıq. Oya qoqo, bu mənim maşındır belə. Uy, to, çox super düzəldi, va, ləzzətli. İdeal. Boğdu deyəsən bu maşının gözəlliyini. Hansı yaxşıdır sizə dostlar? BMW M5 yoxsa M3? Hansı ideal durur? Bunda pasatka, yəni yerindədir. Amma bunun pasatkası tam sıfırdır da, yəni nolovkadır. Öpürəm qaqa, çox sağ ol. So, gəl saxlayaq şəhərdə görə kimlər gələcək. Birazdan ax şəhərdə olmalıdır. Səliqəli düzəldi ba, normalidir. Bəyəndim mən. Saxlayaq maşınımızı kölgəlikdə. Gün düşməsin. Səviyyə deyə, çox səviyyə. Arxasına da normal bir dənə spoiler taxıblar. Oldu əməlli başlı yarış maşını. Bu maşının vidi var ya, qaqalar, vidi var. Ana, akulalar oyaqdılar, yatmayıb. Ana, notu şəmi ölməyib, batmayıb. Ana, həmişə buralardayıq, qaqaşımalar divizyonadayıq. Qəşək, çıxaq bir dənə axşəhərdə qaqaşımızla hoqqa veririk. Miqalkalı maşınımız, qardaş. Çiyinimizdə paqanımız olmasa da özümüz vəzifəli şəxsi. Normal bir dənə vida fasonuna gətirdim bunu. Almaniyadan qəşəng 2 dənəli arxa fara, bir dənə də qabaq fara, idealni 77 FF777, bir dənə də orijinal normalni disk. Bir sənə nə qədər pul çıxdı? 5000 manat. 3-4 dənə şeyə 5000 manat pul qoymuşam. Pul pres, həyat interes. Bunlar kimdir lan? Şəhərdə dayanıblar maşınlarla. Qoca eşitdiyimə görə yarış marşı olacaq. Yarışdı nədir? Ha, nəsə yığıncaqdı maşınların. Görsəl effektidir, nə idi? Başa düşmürəm ana. BMW-lər. Sonra bir dənə yüngülcə bura çəri. Ola bunlar kimdir lan? Deyəsən tanış gəldi bu sarı maşın mənə. Nömrəsinə baxsan biləcəm. Nömrəsi də başqadır yola, nömrə başqadır. Gözü görüm. Ablar deyəsən reisin oğlu ilə icra başçısının oğlu deyir. Yox ana, ablar deyirlər ama. Gözü görək çıxsınlar çölə görək kimlərdir. Mən də maşınımı parkovka eləyim bunların yanına, BMW-lərin yanına. Hoppa, saxma. Gəldim qaqam, mən də gəldim. Maşınımız BMW olmasa da disk təşərimiz BMW-dir qaqaş. Pasatkamız öz yerində, sürtünə. Qardaş, miqalkamız da yəni idealni. Alt işığını da yandırdıq. Ay, bunlar kimdir? Hyundai Zornon, qəşəyisən, buna Vitfoson da maşında. Miqalkasına zadına bax, bunları kim icazə verir bən miqalka taxmağa? Biz heç özümüz bu boyda rəisin oğlu olala, yəni miqalka zad taxmırıq. Bunlar miqalka ilə zadına fırlanırlar şəhərdə. Qəşəyisən, nömrə zad da yoxdur qabağında. Ana, bunlardır da, dedim da, ana, sən el dedim, ana, bunlar vetsini şəhərdə burada bu vaxtı fırlanırlar. Ana, salam, ana, qaş demirəm sizə, ana, totuşlar. Nağarsız, ana, bu nədir, ana, biriviz qırmızı maşın sürürsüz, biriviz sarı maşın sürürsüz, ana. Bu nədir?
niyə də lan? Kim idi ya BMW-ləri yalan? Mənim maşınımı boğdular ala. Mən bunlarla dirəşəm mənəm. Ala bunlar da 100% giriblər bu yarışa. Qardaşın elə bir dənə Normandiya diskinə zadına bax. Düzdür bizim ikisi orijinal idi. Ha yox yanaşır ala. Mənim də maşınım yanaşıqdı. Ala yanaşıq. Gözü görüm bu angelləri yandıraq. Motor üçün angellər yanmamış. Hə, totu şəmi. Mənim üçün totu motu deyirsən. Miqalkaya kim icazə verir bəs? Sən şəhərin ortasında Miqalkayla zadına fırlanırsan. Kimdir? Ala biz vəzifəli şəxsiyik. Ala sizin kimi bekar mekan adam deyirik ala biz. Ama biz spesiyalni xüsusi təyinatlı qruplarıq ala. Məhəllədə baş verən hadisələrin sorumlusu bizik. Daha doğrusu məhəllədə baş verən problemlərin həllinin taban qaqaş bizik ala biz. Yatmısınız ala siz maşınız az sürürsünüz ancaq. Nə olub ala eşitdiyimə görə yarış marş olacaq nəsə yığıncaq olacaq maşınların festivalınıza. Gətirmisiniz canavarları saxlamısınız burada göyəndi. Ağ şəhərdə forsad verirsiniz. Ona bir dənə bu Hyundai vidna fasonuna bağlı. Siz bunun yaxınına duran verirsiniz ona o maşından. Qaqa kompaktni idealni varabskoy temalardan. 66 TT 666 göy Hyundai. Ay qaqa mənim maşınım deyil. Ay lotuşəmi. Mənim maşınımı nə günə qoymusan? Nəsə mən ideal vəziyyətdə bunu yığmışdım. Bu nə də? Pis günə qoymusan maşınımı. Bu nə disk təkər də taxmısan belə? Yəni gözü görməyə orijinal diskdir bu. Başım çıxır belə şeylərdən. O sən elə orijinaldır, hürriyə. Performans təkər. Qardaşım bu halı təkərdir özü bu. Vid fasonu da var. Prosta bilmirəm yaraşıb yaraşmayıb. Ay darıxmışam F10 olsun özüm elməyə. Bu nə qarab ala mənim maşınımı. Nətər eləyə mənim maşınımı qaytarım arxaya. Bu maşınla mənim günlərim olub ya qaqam. Bu gün maşınla bir siz nə qədər hoqqalardan çıxmışam. İndi başqası sürür bunu. Arxa fara çatmadı mənə. Bu nə farasız ki belə? Oy da bu nədir? Təzə faralardan zaddan qoyub üstünə. Ala, ala siz qoyacaqsınız həmişə ala pulu. Ala biz də buraxmışıq. Ala pulun başım açıb buraxmışıq maşınların üstünə. Adımız var, sanımız var. Ala zaman bizi izləyir. Ala 100 min abunəmiz olur. Şey. Uşaqlar burada kəsim. Bizim Instagram səhifəmiz 100 min abunəmiz var qardaş. 3 min takipçim var. Girin oradan da bekarsızsa bir dənə like atın, takip atın. Bir dənə normal özümüzə bir Instagram səhifəsi də quraq. TikTokdan o qədər çox xoşum gəlmir deyə TikToka çox, yəni önəm vermirəm. Instagramda gündəlik nə elədim, nə qardım, təzə nə baş verirsə hamısını orada paylaşıram hekayə bölümündə. Yəni oradan izləyin. Cruzumuzun yığılma videosu falan olsun, hamısı orada sizinlə bölüşəcəm. Ən əvvəlcə siz izləmək istəyirsinizsə takip edin məni Instagram səhifəmdən. Açığı mənə xoşum da gəlmir kimisə harasa yönləndirməyə. Yəni istəyirsinizsə Instagram səhifəmə takip ata bilərsiniz. 3000-dir, yəni 100.000-in yanında 3000 biraz yüngül var, elə bir çox şey qalır da. Deyəcək olub 100.000 bunun takipçisi var. Instagram səhifəsi 3000-dir. Panel vurublar 100%. Ona bizim panel nə manel, nə like, nə mic, nə işimiz yoxdur. Yəni bizim adımız, sanımız qaqaş. Hər yerdə tanınır. Kasıbçılıqdan ala varırıb dövrünə yola çıxırıq. Ala mən böyüdücə, mən böyüdücə mənim arxamda bütün saçlarım hamısı böyüyəcək. Qaqaşım indi F10 sürürük, gələcəyində Qalik sürənik. Paslednisindən. Düzü qaqaş indən sürür. Mən də biraz əziyyət çəkib alacam ama. Qarşımıza hədəf qoymalıyıq ki, falan şeyləri alacağıq. Qaqaş, hədəfə də çatmaq üçün nə etmək lazımdır? Dırnağımızdan cızmaqlaya, cırmaqlaya, cırmaqlaya. Qardaşım, gəlib çatmalıyıq. Şu, əziyyət çəkməliyik ola. Yoxsa ola, kimisə papaşotuna, mapaşotuna ala maşın yığdırmaqla deyirik, qaqam. Hə, yaxşı görmə, yaxşı, yaxşı. Bir dənə maşın yığdırıb bizim şotumuza alınan maşındır. Gəlib burada risafqalıq eləyirək. Heç olmasa yanındakı maşın bilirsən də kimindir, yanında duran oğlanındır. Elə bir sən almamısan bunu, hardasa udmusan. Ama canavarım da gəndi yana, qaqaş gətir çıxart da bunu bayaqdan buranı. BMW zat boş şeydir yana. Ama bunun bir dənə duruşu Lüboy maşından yaxşıdır qaqam. Qət saxla ala bunu. Ağ şəhərdə ala camaat vaz görsün ala Azərlov görsün biraz. Yığılma maşın sürməyinə zadla deyir ala. Bir dənə imkan edib real həyatda da qaqam 07 belə bir fasonda. Bizim gəncliyimiz 07 ilə olub, 07 ilə də gedəcəyik qaqaş, axıra qədər. BMW də yerindədir, yəni normaldir. Prosta vazımız da qaqaş olmalıdır. Vazı aparıb uşağı saxlayıram ən başdan. Çəkilin ala, çəkilin o tərəfə görüm ala. Yol ver ala, şəbiş. Göşkün, saxla qinən burdan. İki də taxtadan, maxtadan olsaydı qabağını qaldırardım beləncəni deyanardı burada. Neysə, günlük zatlıq yoxdur, saxla, ideal. Qaqalar, mən də gəldim. Yaxşı elədin, Otaş, yaxşı elədin. Gözlüz maşın görsün, ala, BMW sürməklə deyir, ala. Bazanırsan 07 sürün, ala, bu Runovoy var, ala, Runovoy. Ala, bunu döndərməkdən əzənə çıxıb, ala, əzənə əməlli başlayın, ala. Skorsu bir də 1-2, ala, yoxsa Lipska kimi 1-2, ala, oyuncaq şeylər oynayırsın, ala. Ala, bazanırsa bunu sür, ne bunu? Eşitdiyimə görə, ala,
dayı ağzınızı cırıb məhlədə zatdan. O boyda Niva ilə sizi keçib ala, o boyda 06 ilə vurvok verib drift eləyin ala, o boyda kişisən holandı ala, adı sonu gəldi çatdı da bizim tərəfimizə. Marif son atabasın ya. Bir şey neyini vura, burada əməlli başlı division eləyib vurvok verib ala, Niva ilə 06 ilə yan yana qal ki bir üstə qoy bana bir üstə ala, siz maşın sürməyə bilmirsiniz ala. Çünki niyə qaqaş? Ala birinci vas sürmək lazımdır, sonradan qalxmaq lazımdır BMW. Ala vazı sürməyən adam ala nə bilir ala, maşın nə deməkdir, sürmək nə deməkdir. Özüm sürmək. Ama özüm yok, birinci sürmüşəm bir dənə 07. Scorsi ikinci yatanda maşın sönmüşdü. Ala hey neysə, maşının duruşu ilə zadın yana motoru böyük ola bilən, ala əsas oğlanlıqdır, yana oğlanlıq. O da sizdə olmayan bir şey nədir? Bacarırsınız ala Miqalka ilə zadla maşın sürmək şəhərdə, ala bacarmarsınız ala sizi dör. Bilirəm ala sənin adın sanın gəlib ki, qırmızı işıq azada baxmırsan, radarlı yollarda 200-230 azadla gedərsən ala. Qaqa, başının tümdüsə Miqalka dağ sür. Əbə konkret mənə qımışdırır, mən bunun tələsinə düşməyəm. Bu mənə gənc öz aləmində nəsə söz soxmaq istəyir. Qalik ilə keçib də qaqa qalik. Qalik sürət maşını deyil, qalik normalni, solidni şəhər maşınıdır. Bazararsız bundan keçməyə, heç birimizin başı üçündür yəni bu maşın keçsin. Burada Livoy maşın, heç onun da başı üçündür. Bu da yəni mənə çata bilməz. Çünki bu maşının motorunu özüm yığdırmışam. Qaqa, indi mən yəni bu o deyil də yəni. Odur ya, sənin üçün odur. Amma yəni bunun yanında o deyil. Qapatını qaldırayım, motor görsünlər bunlar biraz. 8 silindir M-Power, Twin Turbo. Stage 2 yazdırmışam bunun üstünə. Nə bilim valla, nə bilim. Yəni uzaqdan baxanda qorxulası bir motordur. Yəni bunu sürmək hər oğlanın baş üstündür. Ala 1.6 motor sürürsən elə bilirsən bomba kimidir. 1.6 motor nə də? Qazı bassan anqırır amma getmir. Qaqa buna yüngülcə toxundurdun qazı. Yəni buna sən polnu revok eləyib yəni basa bilmərsən də qazı. Yəni cürətin çatmaz. Ala qaqa ala deyən gözü görüm ala. Bizdəki nə də ala? Bizdəki qoyun otaran zatdır. Çıx görüm ala. Ala səndə M-Power, M-Power-di qaqa. Məndə də M yalan M. Qaqaş özü bilir də necə motordur bu. Twin Turbo Stage 3. Ana Stage 2 zad yox, ana 3. Yan yana saxlana gör necədir ana, yan yana saxlayanda. Eyni motor tipidir də ana, yanından bir nəsil yuxarıdır. Güyəki gücü zadı bundan çoxdur ana. F-onun üstündə canavardır yana, canavar. Bunun üstündə 6 silindirli motordur M-Power. Amma canavar o da qəşəng gedir ana, yani buna üç söz deyənmərəm. Çox səliqəli gedir. Mənim yanımda ana 8 silindirdən zaddan daşı. Ala bizdəki F-on 2 turbo zaddır ki ana, 8 silindir Twin Turbo'dur yalan özü, Twin Turbo. Ay sen de adımdan çıldı ya, bunu da 8 silindiriymiş. Köhnə nəsildi də qəqəm, 2014'ün motorudur, məndə 2022'nin ən axırıncı motorlarının paslidisindəndir. Nəsə çox da şeyləməyə bu konkret, yəni məni qımışdırır. Yoxsa deyəcək revok roqa sürək, maşını zad qoyaq ortalığa, sonra yenə uduzacam zad. Düzü uduzma ehtimalım yoxdur, yəni buna çatmaq mümkün deyil, canavardır. Motoruna biraz da yüngülcə əl gəzdirəcəm, ondan sonra yəni bilim ki bir 400 zadı sıxır, rahat şəkildə istənilən maşını ağzıncırım. Nə olub qaqa, nə problem var görəsən burada? Bunlar niyə yığılışıblar ha beləsinə? Kim nə cəz alıb yığılışıblar bunlar? Çəkinin görmə, öz başına hərəkət zad edirlər. BMW-lərə bax, canavarlara. Ama onlar en isti geldi, onlar en isti geldi senin. Ama bunlar məni tutmaq istəyirlər, göy tapşırıq verirlər ki bunu tutsunlar. Kim də Miqalka zad yandırıb? Salam uşaqlar, hər vaxtınız xeyir. Kim maşında belə Miqalka zaddı? Yəsən başınız gedir bəli sizin. Kim nə cəz almışsa Miqalka zad qoydurursuz siz? Ana, bir dəqiqə gözü görüm ana. Çakma yol polisi. Mənim maşınımdır sonra. Ama bu da mənim vəsiqəm buyur. Mənim maşınımdır bax buradakı. Hyundai'di, 07'di, sonra F10'du. Bunlara çaşıb ala Nito Mito söz deyərsən ala. Sonra sizinlə xüsusi bir əməliyyat apararam, əməliyyat. Qoymayram da yəni ki buralarda çölə bayra çıxasın ala. Baxım görüm. Oya sən nə vaxt bu boyda vəzifə götürdün ha? Lotus həmi deyilsən sən? Buna vaxtı buna bu qədər vəzifə verdilər. Miqalka ona görə taxıblar. Nə olub? Nəsə problem zad var? İlişib dolaşan var sizə?